olduqdan sonra ən xoşuma gələn oyun bu oldu demək olar ki. Rəqibim ilahə idi, yox, çox da güclü deyildi, yəni ki, zəif də deyildi, çünki bərabər gedirdik eyni, sadəcə elə alanda ki, mən qapını açanda üçüncü qapıda biraz ilişdim, ona görə o məni keçdi və samanların üstündən çıxarıb bayrağı götürdüm. Bu oyun ilk başda həqiqətən mən çox qorxutmuşdu, çünki mişarla heç çox nəsə kəsməmişdim. Üstəlik də yəni belə bir şey də deyildi, bu qalınlığında bir şeydi. İlk dəfə idi kəsildim, amma Fatimə ilə yarışırdım, rəqib komandada Fatimə ilə yarışırdım. Fatimə ilə yan-yanaydı, demək olar ki, bərabər idi. Biraz fərqlə, o açarlarda ilişdi səhv edəmlərimsə, biraz fərqlə qalib gəldim. Mənim rəqibim Araz idi. İlk mərhələdə taxtaların kəsilməsində mən öndə idim. Mən demək olar ikinci taxtanı yarılamışdım artıq. Araz hələ birinci taxtanı bitirmək üzrə idi. Qolumun yorulmağı oyunda da başladı əlim əsməyə açardı. İstər-istəməz psixoloji təsir elədi. Necə ki, Günay udmağa az qalmışdı, psixoloji təsir elədi. Açarı düz tapa bilmirdi. Eyni şey məndə də baş verdi. Birinci çıxış eləyən Günay xanım oldu. İlk çıxışından çox gözəl sürətlə getdi, lakin sonlarda qıfılda ilişdi. Yəni səbirsizliyindən dolayı ilişdi və ilk məğlubiyyət gətirdi. Daha sonra Fatimə xanım çıxış elədi. Fatimə xanım da gözəl oyun nümayiş elətdirirdi, lakin səbirsizliyindən deyərdim, o da məğlubiyyət gətirdi. Üçüncü olaraq mən çıxış elədim. Oyuna ilk başlayanda Mişardan artıq əlimi böyük zədələdim. Lakin komanda məğlubiyyət gətirməyim deyə oyunu davam elədim yaralı halda. Ne oldu Rinat? Nami geçsem reçte sanki.
Digər komandada mənim rəqibim oyunda Namiq idi. Fiziki gücdə düzdür, ondan qabaqdadım. Yəni, taxtaları kəsmə prosesində çox qabaqdadım. Ardası aramızda 10 saniyə yaxın bir fərq var idi. Sadəcə, artıq əllərim yorulmuşdu və əlimin əsdiyini hiss edirdim. Yəni, açarı qıfıla yəni, daxil eləyən zaman o açarını yəni, axıra qədər getməyən qıfılın yəni, burulub tərs qaldığını özüm gördüm. Nə qədər edirmişsə mümkün olmadı və bu zamana 10 saniyə həqiqətən Nabilin xeyrini oldu. Həmişə olduğu kimi bu həftəki oyunda çox maraqlı idi, xoşuma gəldi. Biraz fiziki güc tələb edirdi, həm də cəddi lazım idi, səbir lazım idi. Və sonunda mən çıxdım ki, hesabı 2-2 edeyim. Axırıncı kildə açanda oyunu oyuna çıxdım, çünki çox qabaqdaydım. Udacamla, yəni, çıxıb gedib bayrağı götürəcəm, qalib olacaq. Yəni, inanmazdım ki, yəni, Həmidə xanıma uzardım. Həqiqətən də demək olar ki, oyunu qızlar apardı. Mənim də ki, rəqibim Vüsal idi. Heç inanmırdım ki, mən Vüsala qalib gələ bilərəm. Bu, mənim üçün böyük bir sevinc idi, həqiqətən də. Həmidə xanım 6 aydır burada da, əlində mişar. Mən təzə gəlmişəm, mişar tutmamışam da əlində. Vüsal... Bütün ümidlərimizi, ümidlər, arzular limanda qaldı. Hətta bir zəna xeylağına məğlub oldu. Əsas odur ki, həyatın qanunları qarşısında uzmaya oyun deyə bir yoxdur. Komanda üzvlərini öz adımdan təbrik edirəm. Buradan çıxandan sonra Vüsal deyib ki, sizə qonaqlıq verəcəm. Gözləyirik də Vüsal, yəni hər şey sənə görə oldu. İnşallah gələn oyunlarda bundan da artıqına layiq olacaq.